Bu çorapları bizim kızın atasına gönder. Ayaklarında yel var kişi. Baş üstte bacı. Erinin adresini ver. Adres? Beli. Adressiz olmaz. Adressiz, hayır olmaz. Adres mendedir. Bu da atamın adresi. Milli Muradova. Nakd pulum yoktu. Samovar. Ay Suğra, ne ilişipsen orada? Tar göregi! Ay Suğra, tar göregi! Samovar! Bu samovar onun cehiziydi. Cehizim özüme. Gedek. Bu özünə məxsus aksiyadan başqa bir tədbirin kadrlarına keçmək istəyirəm. Kadrlar bir-birinə bənzəyir. Yasamal rayonunun bir zamanlar Sovetsk adlanan ərazisində yaşayan sakinlərinin görüşünü nəzərdə tuturam. Fərq istəyən və təklif edənlərdədir. Birincidə sakinlər camaat təqdim edir, təklif edir və gətirir, dövlətə bağışlayır, qəbul edən hökumət təmsilçiləri idi. İkincidə isə hökumət təqdim edir. Bu yer uyuyup da olmaz. Onu da var ise. Bu yukarıda Garaş yazdı. Bu yukarıda yok. Bu tarafa geçeceğim. Bu tarafa geçeceğim. Bu tarafa geçeceğim. Ne kadar? 10.200 lira. O mesafeyi geldiğimde notarisi git. Orada resimleştire gelemeyeceğiz. Bu sene muhalif yardım edin. Süleyman'ın fanlar. Siz de sahne de verin. Teşekkür ederim. Süleyman Kanlar sizi de. Siz ne kadar oldu bir insan? 129. 130 mi? 150 mi? Yeni size hesabını 150.992 tercih edip 20.642 manat. 20.642 manat almak için protokola imza edin, sonra gelin notarisi. 20.600 dedi. Allah'a emanet olun. Allah'a Gördüğünüz kimi vətəndaş onunla danışan rəsmi nümayəndəni diqqətlə dinləyir. Təşəkkür edir və ona çatacaq vəsaiti almağa razılaşır. İndi isə bir başqa sakinlə danışacağıq. Özünün dediyinə görə əvvəllər satıcı olub, sonradan dırnaqarası jurnalistikaya gəlib. İnternet resurslarında fəaliyyət göstərir. Adı içindir. Güya, jurnalist araşdırması apararaq belə qənaətə gəlib ki, biz burada yasamal sakinlərinə qarşı qərəzli davranırıq. Əldə etdiyim sənədlərdən isə görünür ki, özünü jurnalist kimi qələmə verən Elçin Akif oğlu Rəhimov, qardaş və bacısı Aynurə Akif qızı Rəhimova, Elnur Akif oğlu Rəhimov və gəlinləri Rəhilə Cümşüd qızı Rəhimov ilə birlikdə Yasamal rayonunun Abdullah Şaiq küçəsi 15-ci dalanda 18 sayılı bir mülkiyyətçiləri kimi yaşayış və köməkçi sahələri 138,5 kvadrat metr, xidmət sahəsi isə 11,16 kvadrat metr olan evlərini uzun müddətli danışıqlardan sonra Yasamal rayon icra hökumətinin təşkil etdiyi komissiyaya 2017-ci ilin mart ayında 217.000 manata sataraq pullarını nağd qaydada müvafiq bankdan götürüblər. Məlumat üçün onu da bilirəm ki, bu ailədə ilkin olaraq komissiya ilə birlikdə razılaşma protokolunu imza atıb və bundan sonra notariat kontorunda Yasamal rayonu icra hökumətinin etibarlı nümayəndəsi ilə könüllü qaydada alqı-satqı müqaviləsi bağlayıblar. Sənədlərdən görünür ki, Elçin Akif oğlu Rəhimovun ailəsinə məxsus yaşayış evinin sənəd üzrə sahəsi 115,75 kvadrat metr olmasına baxmayaraq, onlara evin faktiki sahəsində, yəni 149,21 kvadrat metr sahə üçün kompensasiya hesablanaraq ödənilib. Maraqlıdır. Özünü jurnalist adlandıran Elçin Akif oğlu Rəhimovun dövlət tərəfindən onu artıqlaması ilə ödənilmiş kompensasiya məbləğindən şikayət etməyə mənəvi haqqı var və ümumiyyətlə, Qarabağ uğrunda canını, vücudunun parçalarını qoyan insanların fonunda bu adam necə torpaq davası apara bilir? Özü də Bakının mərkəzində.
Özü de pulunu artık aldığı bir halde. Samir İlmanoğlu Bağırov'un adını öten görüşümüzde çekmiştim. Samir Babayev 1 May 2019-cu il tarihte yaşadığı evin Yasamal rayon icra hükümetine satılması barədə ilkin razılığa geldikten sonra 14 May 2019-cu il tarihte notariyat kontorunda icra hükümetinin etibarlı nümayəndəsiyle AM1-0725-962 nömrəli algı satqı müqaviləsi bağlayarak evi için bütün əlavələr də nəzər alınmaqla razılaşdırılmış 55 min manat məbləğində kompensasiyanı 15 May 2019-cu il tarixdə bankdan nağd qaydada götürüb. Sonradan ona evinə görə 13,4 min manat əlavə olaraq maddi yardımda hesablanaraq kompensasiya ilə birlikdə cəmi 68,400 manat vəsait ödənilib. Məlumatıma görə ona hələ Yasamal rayon icra hükümeti də öz daxili imkanları hesabına kömək edib. Samir Babayevin evinin sahəsinin sənəd üzrə 22 kvadrat metr olmasına baxmayaraq, komisyona faktiki sahiyə, yəni 32,19 kvadrat metr sahiyə görə kompensasiya ödəyib. Müvafiq icazə almadan aparılan tikinti qanunvericiliklə öz başına tikili hesab edilir və əslində bu tikiliyə görə vətəndaşın hər hansı bir vəsait tələb etmək hüququ yoxdur. Amma buna baxmayaraq, Samir Babayevə komisiya öz başına tikiliyə görə də vəsait ödəyib. Məndə belə bir məlumat da var ki, Samir Babayev sakinlərlə söhbətdə evi üçün lazım olan vəsaiti tam aldığını, 100 kvadrat metrdən çox sahəsi olan super təmirli evə malik olduğunu, amma bu saatda orada xoşbaxt olmadığını deyir. Məncə, müvafiq qurumlar Samir müəllimin bədbəxtliyinin səbəbini araşdırmalıdır. Bugün özü də böyük qayıdış, böyük bərpa prosesinin qızğın vaxtı meydana çıxarılanlara, əsl axsaqqalara xas olan tərzə çıxış edən bir adamı da təqdim edirəm. Mən özüm müəllim kirəşirəm, məmunum ki, heç olmasa bunu nəsə eləyə bildim. Bilmirəm ola, mən deyə bilmirəm, absolut eləyə bilməyəcəm, deyəcəm, bunu belə eləmişəm. Amma mənim özümdə məmnuniyyətim var. Necə ki, siz deyirsiniz ki, var, belə yığışdım, elədim. Mən hiss edirəm, sizdən özünüzdə də məmnuniyyətim var ki, siz gələn kimi bu məsələlərə qoşuldu, çətin məsələdir. Mən bu işin içindən çeyirlər olmuşam. Ahali ilə xüsusən çətin işləmək. Amma o yükü öz boynunuza götürürsünüz, özü səmimi. Daha belə yox, hep pahasından zaman da yox, bizim uçak gibi öyle yığında var yox. Açıqlı Sovetski söküləndə, çoxsuz əli bilirdik ki, köşmə istəmirdik, niyə görə? Elə bilirdik ki, onun yerinə evlər tutmuş şey, çox vaxt Allah dışında sancıdır bayrağını. Amma indi özüm o parkda gezdirəm, demək olar hər gün gezdirəm. İnanınız mənə, o da qurur hissi məni tutur ki, deyirəm, gör onu necə düzəldiblər, gör onu necə konstruksiyasını, o dizaynı necə veriblər ki, mənim hətta xaricdən qonağım gəlsə, ya Moskvadan gəlsə, mən məmuniyyətlə o parkı gezdirirəm. Özüm, 2000 ailə tutur, əlbəttə ki, orqanlar bizim prezidentin birinci növbədəki göstərişidir. Biz bunu başa... Mən indi başa düşdüm ki, mən də narazı edim ki, köçməyə. Amma bunları görəndən sonra başa düşdüm, dərk elədim ki, bu cəmaat üçün olur. Bu, köhnə kişilərə xas şəxsin bütün fikirləri sağlam məntiqə, reallığa əsaslanır və bugün hökuməti, Maliyyə Nazirliyini, Yasamal rayonunun rəhbərlərini günahlandıranlardan fərqli danışır. Azərbaycan özünü yenidən bərpa etməklə, yenidən güc toplamaqla, yenidən qüdrətlənməklə məşğuldur. Azərbaycan torpaqlarının qədri də, qiyməti də bugün Qarabağda bilinir. Yasamal sakinləri arasında da torpaq üçün şəhid verənlər var, qazi olanlar var. Qarabağa köçüb orada yaşamaq istəyən, doğmasının, əzizinin ruhunu duymaq üçün Şuşada, Hadrutda təməl qoymağa hazırlaşan keçmiş sovet sakinləri var. Bax, elə onlar üçün demək istəyirəm ki, Azərbaycan işğaldan azad edilmiş həmin ərazilərin bərpasına yalnız bir il ərzində 1 milyard 500 milyon dollar pul xərcləməlidir. Dövlət investisiyası şəklində. Yaxın 10 il ərzində isə bu məbləğ 60 milyard dollara çatacaq. Təqdim etdiyim faktlar göstərir ki, hələlik aksiyalarda biz dövlətdən bir pay irəli düşmək istəyənləri görürük. Amma bir müraciətim də olacaq. Bu il, may ayının 4-də Yasamal rayonu icra hikmətinin qarşısında keçirilən aksiya zamanı 2 yaşlı insan çıxış eləyərək bildirirdi ki, onlara 16 kvadrat metr sahəsi olan yaşayış evinə görə 300 manat vəsait ödənilib. Dediklərinə görə, həmin mənzildə 4 ailə yaşayıb və onların hər birinin ayrıca otağı olub. Lakin, operatordan onları çəkməməyini xahiş edərək bildiriblər ki, keçən dəfəki aksiyada çəkilən videoda şəkillərini Nardaranda qonşuları görüblər və onları ciddi surətə təmbih ediblər. Bu yaşlı insanların həqiqətən Sovetsk ərazisində yaşamış evlərini dövlət ehtiyacları üçün satmış sakinlərdən olub-olmamaları barədə apardığımız araşdırmalar bir nəticə verməyib.
həm həmin ərazilərdəki mənzil istismar sahələrinin əməkdaşlarından, həm Yasamal rayon icra hakimiyyətinin işçilərindən, həm də komissiya üzvlərindən sorğumuzun da nəticəsi yoxdur. Yəni, onları tanıyan insan tapılmadı. 6 kvadrat idi, 300 manat pul verirlər mənə. 4 dənə ailə. 4 dənə ailə, bir evdə 4 dənə ailə. Amma hamımızın da otaqlarımız vardı. Hamımızın otağı var idi. Bir ailənin pulunu vermirdilər. Siz ailəsiz, bir yerdəsiz. Xeyr, bu ayrı ayrı. Qızım, bir dənə söz deyim. Məni verməm, mən bax, bir dənə söz deyim. Keçən dəfə də məni veriblər. Bir dəqiqə qulaq asın, mən xanım. Keçən dəfə də məni veriblər. Canlıya düşürək xanımışını. Nardamandan sonra məni biyavır eləyiblər. Mən buradan həmin insanlara müraciət edirəm. Özlərini təqdim eləsinlər. Yəni, kim olduqlarını və hansı ünvanda yaşamış olduqlarını bildirsinlər. Bu məsələnin tam araşdırılacağına və nəticəsi barədə elə bax buradan sakinlərə, tamaşaçılara obyektiv məlumat verəcəyimi söz verirəm.